Salam, hər vaxtınız xeyir olsun. Mən Fes Akademinin ingilis dili müəllimi Aysel Çələbi. Bu gün sizlərlə 9-cu sinif dim toplusundan zamanlar mövzusunun izahına baxacağıq. İzaha keçməzdən öncə əgər dərslərimizə qoşulmaq istəyirsinizsə, o zaman 077 598 3800 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Qeyd edeyim ki, 9-cu sinif test toplusunda zamanlar bölməsində yeni suallar var, hansı ki, dərsliklərimizdə də həmin o mövzular öz əksini tapıbdır. Buna görə zamanlar bölməsini mütləq göz ardı eləməyin. Deməyin ki, köhnə topludan işləyərəm. Mütləq yeni topluya da nəzər salın, xüsusilə də axırdakı testlərə. Çünki dediyim kimi həmin testlər yeni testlərdir, yeni tipli test nümunələrdir. Bugün isə çalışdığım qədər bir neçəsini sizə izah eləyəcəm. Növbəti videolarda da qalan testlərin izahını görəcəksiniz. Birinci sualımızda deməli, when Jane to London, she'll do a lot of sightseeing. Baxırıq ki, cümlədə she'll do var. Nədir bu? Gələcək zaman, düzdürmü? Gələcək zamanla mən nəyi uzlaşdıraram? İndiki zamanı uzlaşdıraram. Mən bilməliyəm ki, when-dən sonra zaman udaq cümləsində gələcək zaman gəlmir. Ona görə S-ni çıxıram. O cümlədə davam edici zaman da gəlmir, A-nı da çıxıram. Sonra baxmaq lazımdır ki, burada nədir? Gələcək zamandır. Gələcək zamansa mən nə qoyacağam? İndiki zamandan uzlaşmasın. Deməli, D-ni də çıxıram. Əgər deyirəm ki, Jane Londona gedəndə o çoxlu görməli yerlərə gedəcək. Burada yəni doesn't-ın mənası düz gəlmir. Baxmayaraq ki, indiki zamandır, amma məna cəhətdən uzlaşması düzgün olmadığına görə biz Y variantını götürəcəyik. İkinci sualda yesterday var. Yesterday keçmiş sadə zamanın zaman zərfidir. Deməli, mən burada qoymalıyım to be-nin keçmiş zaman formalarını olan was were. A-nı, S-ni, B-ni çıxırıq. Close sözü cəmdə olduğuna görə təbii ki, qoyacağım burada nə? Were. Üçüncü suala baxırıq. Eyni ilə last Sunday-də keçmiş sadə zamanı zaman zərfidir. Bu testdə də biz yenə to be-nin keçmiş zaman forması olan was were üzərində işləyəcəyik. Newspapers cəmdə olduğuna görə qoyacağıq were. Düşünərsiniz ki, burada niyə were üstəgəl feilin üçüncü forması var, was üstəgəl niyə feilin üçüncü forması var? Bunlar məhsul növ testlərdir əslində. Ona görə mən sizin sırf diqqətinizi to be-yə çəkirəm ki, buna baxasınız. Dördüncü testdə tomorrow var, gələcək zamanı. Deməli, mən burada qoymalıyım will. Ona görə cavabım olacaq C variantı. Beşinci suala baxırıq. The Guinness Books of Records in the 15th. Deməli, baxırıq ki, burada birincisi nə etməyə? Of-dan əvvəl gələnə baxmalıyıq. Mübtəda xəbər uzlaşmasının qaydasına görə. Book təkdə olduğuna görə mən nə edəcəm? Qoyacam, məsəl üçün, arı çıxasıyam, çünki ar cəm xəbərdir. Were çıxasıyam, çünki were cəm xəbərdir. Və burada deyir ki, Guinness Rekordlar kitabı 50-ci illərdə nəşr olunubdur, düzdürmü? Yəni, keçmişdən söhbət edir. Mən burada yazacağım was. 6-cı suala baxırıq. Yesterday var. Yesterday keçmiş zamandır. Deməli, qoymalıyıq feilin ikinci formasıdır. Məsələn, S-ni, D-ni çıxacaq, çünki bunlar bitmiş zamandır. Y-ni çıxacaq, çünki bu indiki zamandır. Və baxırıq ki, burada and var. Yəni, mən iki hərəkəti, iki eyni anda baş verən hərəkəti, paralel hərəkəti bağlamalıyam. Deməli, həm write-i keçmiş zamanda qoymalıyım, həm də sent-i keçmiş zamanda qoymalıyım. Write-in keçmişi olur wrote, sent feilinin də keçmişi olur t-la. Ona görə cavabım olacaq A variantı. 7-ci sualda. The delegates will leave for London when the agreement. Birincisi, agreement təkdədir, düzdürmü? Deməli, mən arı, were çıxmalıyam. Daha sonra baxıram ki, when-lə olan uzlaşmadır. Burada gələcək varsa, deməli, nə ilə uzlaşdırmalıyım? İndiki ilə. When-dən sonra gələcək gəlməz deyib, S-ni çıxmalıyam həmçinin. İndiki ilə də gələcək uzlaşır deyib, Y-ni götürəcəm. 8-ci suala baxırıq. If-lə olan uzlaşmadır. If-in yanında deməli, şərt budaq cümlələrində gələcək gəlmir. Ona görə B-ni, Y-ni çıxırıq. O cümlədən burada indiki sadə zaman var deyib, keçmişlə də uzlaşdıra bilmərəm. Qalır A-nı D. Əgər deyəm ki, Tom erkən qatara çatsa, yəni birinci qatara çatsa, o vaxtında orada olacaq da. Ona görə A-nı götürəcəm. Tərcümə baxımından mənim üçün təsdiq mənə uyğun gəlir. 9-da last year var, keçmiş zamandır. Deməli, mən feilin ikinci formasını qoyacağım, düzdürmü? Baxırıq ki, burada keçmiş zaman bildirəcəyin C variantında, keçmiş sadə zamandan söhbət gedir. Last year keçmiş sadə zaman zərfi olduğuna görə mən did work qoymalıyam. Sonra 10-cu suala baxırıq. 10-cu sualda deməli while-la olan uzlaşmadır. Baxırıq ki, while-dan sonra keçmiş sadə zaman gəlibsə, mən də bu tərəfə keçmiş qoymalıyam. Ona görə A-nı, B-ni, D-ni çıxıram. Qalır C və Y variantları. Do, does və did-dən sonra gələn feil birinci forma olmalıdır. Yəni take olmalıdır, took olmaz. Cavabım C.
11-ə baxırıq. Yenə while ilə olan uzlaşmadır. Were var. Keçmişlə deməli uzlaşdıracağam. A-nı, S-ni, Y-ni çıxıram. Diddən sonra da qeyd etdiyimiz kimi feil birinci formada gəlməlidir. B variantı. 12-yə baxırıq. Last Monday var. Last Monday keçmiş sayılı zamanlı zaman zərfidir. Deməli, mən to be-nin keçmiş zaman was were-ni qoymalıyam. Və burada documents cəmdə olduğuna görə qoyacağım were. A variantı. 13-də when ilə olan uzlaşmadır. Looked keçmiş sayılı zaman olduğuna görə bu tərəfdə də qoymalıyım keçmiş. Və mənim bir dənə keçmişim B variantı var. Got. 14-də baxırıq ki, deməli, nə ilə uzlaşmadır? Before ilə olan uzlaşmadır. Before indiki sayılı zamanı gələcək sayılı zamanı uzlaşdıra bilər. Çünki indiki zaman gəlibdir. Ona görə bunu deyəcəyik burada. Cavabımız olacaq Y variantı. Sonra 15-də when the rainforest deserts increase rapidly. Həmçinin 14-cü sualda məsələn C variantında to be going to ifadəsi vardı. Ona görə düşünə bilərsiniz ki, bu da gələcəkdir, amma bunun to-su verilməyib, ona görə səhvdir. Bəs deyərsiniz ki, indiki ilə indiki uzlaşmır. Turist sözü cəmdədir. Cəmdə olan sözdən də feilin sonunda S olmaz. 15-ə baxırıq. 15-də deməli when ilə olan uzlaşmadır. When-in yanında gəlməz gələcək zaman. Ona görə A-nı atırıq. Rainforest cəmdədir. Ona görə was-la is-də atırıq. Increase deməli indiki sayılı zamanda olan feil olduğuna görə R qoymalıyıq. 16-ya baxırıq. When-dən sonra gəlib keçmiş sayılı zaman deməli bu tərəfdə də keçmiş yazmalıyam. Bir dənə keçmişimiz var, o da A variantındadır. Keçmiş davam edici zaman. 17-yə baxırıq. Burada gələcək varsa, deməli burada uzlaşdırmalıyım gələcək indiki ilə. İndiki zamanda sadəcə C variantındadır. 18-ə baxırıq. Burada gələcəksə yenə yazmalıyıq indiki. İndiki də bir dənə A variantındadır. 19-da last year keçmiş sayılı zamanı zaman zərfdir. Ona görə qoyacaq B variantı visited. Burada have-ə görə çaşmayın. Çünki əgər bu sizə qısa cavab verməyib ki, yes I have olsaydı, yes I nöqtələr olsaydı, hə onda yes I have deyərdiniz. Amma bu avtomatik burada bizə nə verib? Zaman zərfi verib. Mən o zaman zərfini göz ardı eləyə bilmərəm. Keçmiş sayılı zaman zərfidir. Ona görə qoymalıyam nə? Keçmiş sayılı zamanda olan feil. 20 də bax eyni qayda last month deyib, yenə biz burada keçmiş sayılı zaman olan so-nu götürəcəyik. 21-ə baxırıq. When-dir, when uzlaşıb burada gələcək zamandan, to be going to gələcək məzmunludur. Deməli, burada yazmalıyım indiki zaman. When-dən sonra gələcək gəlməz. İndiki ilə də keçmiş uzlaşmaz. Ona görə D variantını götürəcəyik. Sonra 22-yə baxırıq. 22-də də yenə to be going to gələcək məzmunludur. Gələcək zamandır. Ona görə mən burada uzlaşdırmalıyım indiki ilə B variantı. Həm 21, həm 22-də də to be going to uzlaşacaq indiki sayılı zamanla eyni testlərdir. 23-də when-dən sonra gəlib keçmiş zaman deməli gətirib buraya yazmalıyım keçmiş. Keçmişdir bir dənə D variantında lived. 24-də when-dən sonra yenə gəlib keçmiş. Deməli mən burada da yazmalıyım keçmiş zaman. Keçmiş zaman da sadəcə D variantındadır. 25-də when-dən sonra gəlib yenə keçmiş zaman, told keçmişdir, tell feilinin keçmişidir. Deməli burada yazmalıyım keçmiş. Baxırıq ki, keçmiş də bir dənə C variantına didn't. 26-da while keçmiş gəlibdir. Deməli keçmiş axtarmalıyıq variantlardan. O da sadəcə B variantındadır. 27-yə baxırıq. If var cümlədə gələcək varsa, deməli mən indiki yazmalıyam. İndiki də həm C, həm D variantına verilib. Whether təkdə olduğuna görə doesn't yazmaq lazımdır. 28-ə baxırıq. Ago var. Ago keçmiş zamanda. Keçmiş zaman olduğuna görə biz to be-nin was were-nü istifadə edəcəyik. Və burada iki şeydən söhbət gedir deyə. Yəni and var, cəmdir. Ona görə were left qoyacağıq. Çətirlər və paltolar. Sonra 29-a baxırıq. Last month var. Burada everyday-yə görə çaşmayın. Çünki keçən ayın hər gündən söhbət gedir. Keçən ay olduğuna görə keçmiş zamandır. Meals də cəmdədir. Were served. A variantı. Baxırıq deməli 30-a. 30-da yesterday var. Keçmiş zamanda qoymalıyıq were. 31-də last Friday keçən 5-ci günə keçmiş zamandır. Qoyacağıq take feilinin keçmişini, yəni took part, iştirak etdi. 32-də yesterday var. Yenə keçmiş zamandır. Keçmiş zamanda sent'in forması olacaq t-la, yəni d variantı. 33-də when-dən sonra indiki zaman gəlibsə, deməli gətirib buraya yazmalıyam gələcək. Və həmçinin də deməli cavabımız olacaq A variantı. Əgər ki indiki ilə indikinin uzlaşmasını eləmək istəyirsə, mütləq baxmalısınız ki, Mr. Cruz təkdədirsə solve olmalıdır. Birinci buna görə səhvdir. İkincisi də ki, əgər ki baş cümlədə məsələn believe veribdir, expect verib, sure verib, hope verib, bu kimi feillərdən sonra daha çox gələcək zaman gəlməlidir.
Çünki deyirsən ki, biz inanırıq ki, o çatanda Mr. Cruz problemi həll edəcək. 34-də at that time yesterday keçmiş davam edici zaman zərfi. Keçmiş davam edici zaman düzəlir, was üstəgəl feil ing ilə. 35-ci sualda last month keçmiş sadə zaman zərfidir. Bizim burada 2 dənə keçmiş zamanımız var. Biri A-dadır, biri D-də. Didn't-dan sonra feil tam sadə gəlməlidir deyə D-ni götürmüş olacağıq. Yəni birinci formada gəlməlidir. 36-ya baxırıq. 36-da as soon as uzlaşdırıb gələcəyi yazılmalıdır indiki ilə. Burada bizim 2 dənə indiki zamanımız var. Biri C-dədir, biri D-də. Rəng keçmiş sadə zaman formasıdır ring feilinin. Bel də təkdə olduğuna görə mütləq sonunda S yazmalıyam feilin. 37 next Sunday gələcək zamandır. Gələn bazardan söhbət gedir. Biz burada qoymalıyıq will meet. 38-ə baxırıq. Deməli, mən yadınızda qalsın ki, həmişə öz şagirdlərimdə deyirəm, cümlədə in varsa, biz burada sadə zamanlar fikirləşməliyik. At varsa, davam edici zamanlar, by varsa, zaman zərfi kimi, zaman bağlayıcısı kimi bitmiş zamanlar düşürməliyik. Ona görə avtomatik 3-ü çıxacaq. Çünki mən indiki zaman lazımdır. 3-ləri çıxıram. Sonra baxırıq ki, deməli, həm deyə bilər ki, qız səhər erkəndən tapşırıqlarını edəcək. Tapşırıqlarını etdi, bir də həmişə edir də. Yəni, bu bunun adət vərdişidir. Ona görə Y variantını götürmüş olacaq. 39-a baxırıq. 39-da yesterday keçmiş sadə zaman zərfi deməli qoymaq cried. B variantı. Və 40-cı suala baxırıq. 40-da last month keçmiş sadə zaman zərfidir. Deməli qoyacaq A variantı did spend. Ümid edirəm video sizin üçün faydalı oldu. Bəyənməyi, rəy yazmağı və paylaşmağı unutmayın. Növbəti videolarda görüşənədək.